Salam əziz dostlar, xoş gördük sizləri. Bugün sizlərə 2 otaqlı kupçalı bir həyət evi çəkib təqdim edəcəm. Çox əla bir qiymətlə satışa çıxartmışıq bu evi demək. Birinci evin proyekti ilə tanış edeyim sizi. Bax, belə bir dəhliz hissəsi var, geniş belə işıqlı bir mətbəx. Hazır yaşayışa uyğun bir evdir. Bax, belə bir mətbəx hissəsi var. Burada bax, belə iki qapı var. Bax, buradakı qonaq otağı və yataq otağı. Koridor, başta da gördüyünüz bu kapı evin əsas giriş kapısıdır. Kombi aparatı, internet var. Hazır yaşayışa uyğun bir evdir. Ərazidə tam quru və nəmişliyi olmayan bir yerdədir. Qaz, su, işıq hər biri daimidir. Mərkəzləşdirilmiş kanalizasiya sistemi var. Dostlar, bizim kanalı izləyən dostlarımız, siz də əgər Abşeron Xırdalan mas hazır ərazisində mülk ev sahibi olmaq istəyirsinizsə və yaxud da ki, əmlakınız varsa burada satışa çıxarılacaq, bizimlə əlaqə saxlayın, biz bazar qiymətinə uyğun qiymətləndirək və sizin əmlakınızın satışında, qısa müddət ərzində satışında köməkliyi göstərək. Bax, bura evin belə bir qonaq otağı. Bütün pəncərlərin qarşısı açıqdır. Bizdə fərdi yaşayış evləri, mənzillər, kommersiya əmlaklarının satışı, kirayəsi, qiymətləndirməsi və əmlaka dair məsləhətlərin verilməsi üzrə təcrübəli əməkdaşlarımız var. Tam rahatlıqla, tam ürək rahatlığı ilə bizə müraciət edə bilərsiniz. Biz də sizlərin əmlak məsələlərinizdə, sizlərin işlərinizi öz öhdəliyimizdə götürüb sizin işlərinizi asanlaşdıra bilərik. Yataq otağı ilə də tanış olduq. Demək, ev haqqında məlumat verdim sizlərə. Xırdalan şəhərində Avparkın arxa istiqamətində yerləşir. Qiymət 35 min manatdır. Evin bütün sənədləri qaydasındadır və bütün sənədlərin də qaydasında olmağına görə bu ev birbaşa ipotekaya yararlıdır. Yəni, ipoteka ayrılan şəxslər də bizə müraciət edə bilər. Gördüyünüz kimi tam hündür bir ərazidir. Bir növ bina evi kimdir. Balkon isə paltar asmağı yeri akurat düzəlib, hər bir şey qaydasında. Heç problem bir evdir. Qeyd edim ki, biləsiniz. Dostlar, ev bundan ibarətdir. Daha ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat qalın.